You had certain expectations before you got here. How did those expectations match up to what actually happened? What were the differences that you saw or similarities? Siz buraya gelmezden evvel sizin böyle bir tesevvürünüz var ki siz burada ne göreceksiniz? Ve buraya gelenden sonra o tesevvür ne kadar değişti? Farklar ve eynilikler neydiler? Ne kadar? Yeah. So then we'll start. Değişiklik oydu ki biz birinci gördük kağıt üzerinde. Kağıt üzerinde ancak canlı olarak şahide geldikten sonra. The differences were the four things we knew, we expected were on the paper, expectations, and the second expectation was after we came and witnessed the meeting. So did you, I guess we wanted more explanation of how it was personally for biraz you. Özün barasında, neyi değişiklikler? Biraz danış yani, tecrüben barasında. Ne gözlüyordun, neler gördün? Neleri gördün, neler uygun geldi senin gözlemlerinden? Ümumiyyətlə gördüklerim, belə deyək, mənə həqiqətən təcrübləndirdi. Burada olan, belə deyək, her ne gördüğümse onun hakkında məlumatı yazdım ve beni nece təcrüblendirdiyse demeli o benim diğer dostlarımı da təcrüblendirecek diye özümde qeydlər apardım ve getdiğimden qayıtdığım zaman bunları onlara çatdırabilirim. Most of the things I saw, they surprised me, and I'm sure that my friends were also surprised. And I recorded, I took down everything, all the details, and I will go back to Azerbaijan and share those all these surprises that I saw here. surprised in what way? Mesela İlk günleri sual olan ibarat ki sen burada canın üzerinde gözlüyordun. Burada canın neye gördün? Farklılık neler ibarat? Gözlüyordun diye var idi. Siyahı da görülmüştü ona göre. Gördüklerim esasen birinci en maraklısı oydu ki seyahatimiz. Yani ilk günde altı pazara düştüğü için seyahat ettik. Yani ümmi tabiatıyla maraklı görüntüleriyle tanış oldum. Biri oydu ki Eyaşova. Ve ikincisi de ki o dağ hayaletine yani meşesindeki gezinti çok maraklıydı. When we arrived here, it was already a weekend and most I was very interested in the tours that we took. One of the memorable things is the airfest we took, what we saw, and the other was the travel on the docks. Okay, very good. Your turn. Çok sağ olun. Orhan Abbasov, Azerbaycan kendi şehrinden. Demek ki buraya gelmemişten önce tabii ki her bir iştirakçının hem ümumi program hakkında deyilsin, öz gözlentileri vardı ve her bir iştirakçının öz şahsı deyilsin, personel olarak öz gözlentileri vardı. Orhan Abbasov, I'm from Gencim. Generally, everyone had their own expectations, both program-wise and personal expectations. Ve bu, ben düşünüyorum ki, ümumiyyətlə bu Açıq Dünya Proqramı ümumiyyətlə en esas məqsəd olur ki, diğer ölkələrdən olan insanların Amerika'ya gelmesi ve Amerika'da öz sahələrində olan işler hakkında nəyəli olduğu gözlərindən görməsi və buradakı bir növsə mübadilə etməkdir. Həm də burada müəyyən versək mədəni mübadilədən söhbət gedir. The main program of the Open World program is for the people like myself to come to the United States and get acquainted with the people on their own sphere, get to know the programs, activities and also see the culture, get to know the culture. Mənim şəxsi gözləntim onun ibarət idi ki, mən bir neçə ildir gənclər sahəsində işləyirəm və düşündüm ki, Amerika'da gedib Amerikan gənclərinin, Amerikan gənclər təşkilatının ümumiyyətlə bu sahədəki fəaliyyətlərini öyrənəm, oxşarlıqları, fərqliləri görəm
bizim zəif cəhətlərimizi və bizim üstün cəhətlərimizi bir növ müqayisə edir, həm də ki, yeni təcrübələri gələcəkdə özümüzə tətbiq edir. My main purpose, basically I've been working with, in the field of youth for some time, and my main purpose was to come here and see how the youth work here in the United States, and some exchange the views that we have, and also see how basically pros and cons here. And compare activities of the youth in Azerbaijan and the United States, and go back and apply all the newly gained experience in my home country. Very good. Mehmet Aliyev, Beslar rayonu. Ben yani gelmemişten kabul, yani məqsədimiz, qarşıya qoyduğumuz məqsədimiz bizim Avuş gənclərinin onların yaşayış tərzini, onların təhsilini, onlar hansı səviyyədə təhsil alırlar, necə təhsil alırlar, bunu öyrənmək, onların asudə vaxtlarını necə keçirirlər. Ümumiyyətlə, ABŞ gənclərinin yaşayış tərzini, onlar da özlərinə necə kariyera qururlar, bu haqda öyrənmək idi. Biz bura gələndən sonra demək olar ki, günümüzün bəzi proqramlarımızda gənclərlə bir yerdə olduq, onların yaşayış tərzini, onların asudə vaxtlarını necə keçməsini öyrəndik. Onlarla birgə yaşamaq, yəni bizim bir həftəlik burada olmağımız demək olar ki, bizi ABŞ vətəndaşı kimi özümüz hiss elədik demək olar ki, yəni onlarla bir yerdə vaxt keçirdik. My name is Mehman Aliyev and I'm from Bilesuvar. Before coming to the United States, my main goal was to get myself acquainted with American youth and their lifestyle, their education, and I wanted to learn how they spend their free time, and how do they establish and develop their careers in life. And when I came in here, I really enjoyed my time I spent with American youth. I got to know them, and değişti tesadüfen yoksa necə təsəvvür etmişdim belə. Mən burada yani gördüğüm yani ABŞ gənclərinin onların təhsilə göstərdiyi maraq daha yüksəkdir. Onlar bir yani sahə üzrə yani ixtisaslaşırlar. Bunlar üçün yani dəyişiklik oldu. Yani bizdə ümumi olsa da təhsil almaq burada konkret bir sahə üzrə təhsil almaq bunlar üçün maraqlı yenilik oldu. It was new for me to see that American youth they pay a lot of attention to their education. And the education is very narrowed down one, very specific education, whereas Azeri youth, they focus more on general education. Onlar asudə vaxtlarını daha səmərəli, yani daha fərqli yerlərdə keçirdirlər, yani bizdən fərqli olaraq. And I also saw that American youth, they spend their free time differently, more productive than Azeri youth. Xəyalim Əhmədov, Azərbaycan Gənclər Fondu, Şəkişəhəri. Ümumiyyətlə, ABŞ-a, yəni bura səfər eləməmişdən qabaq, ən böyük gözləntilərindən biri burada yaşayan gənclərlə icmandakı, ümumiyyətlə, Azərbaycandakı yaşayan gənclər arasındakı fərqlilikləri görməkdən ibarətdir. Yəni, həmin fərqlilər hansılardır, onları tam dəqiq bu yerində öyrənmək istəyirdim. My name is Xəyalim Əhmədov. And I represent Azerbaijani Youth Foundation, city of Sheki. My goal in visiting the United States was to learn how the American youth work with their communities and how they interact with each other. Həmçinin burada olan müxtəlif gənclər təşkilatları və ümumiyyətlə olan təşkilatlarla əlaqə qurmaq və onlar həmçinin Amerikada olan yaşayan vətəndaşlarla müəyyən ünsiyyət qurmaq, yəni kontaktlar yaratmaqdan ibarətdir. And I also wanted to establish contact with American youth in here. Məni burada heyrətə gətirən müəyyən bir şeylərdən biri də oldu ki, insanlar, yəni bizim icmamızda yalnız gənclər volontyorluğa meyillidirlərsə, amma burada gənclərdən başqa tutaq ki, yaşlı nəsli nümayəndələr də müəyyən sahələrdə volontyor çalışırlar. Yəni, öz pulu sahələrindən başqa volontyor da çalışırlar.
And the thing that surprised me in the United States is that in Azerbaijan, youth is very much involved in volunteer activities. But in the United States, it's not only youth that work as volunteers, but also elders and adults. They like to volunteer a lot, and that was kind of surprising for me. And then besides their paid jobs, they also do volunteering. Very good. If you could be specific about what you learned when you visited the 4-H, what kind of things do you want to take back and use? Mənim növbəti sualım daha spesifik sualdır. Sizin 4-H deməli 4-H təşkilatı ilə görüşünüz oldu. Bu görüşdə nə öyrəndiniz və öyrəndiklərinizi öz ölkənizdə necə tətbiq etmək istərdiniz? İlk gəzləri görüşdə biri də 4-H idi. So one of the first meetings, basically the first meeting was with 4-H. Ümumiyyətlə 4-H-dən yəni bizdəki gənclər təşkilatları demək olar ki, məqsədləri eyni idi, yəni eyni işi görürdüm, hərisə. The goals of the members of 4-H and match with the goals of the Azerbaijan Youth Organization. Ancaq onlarda elə bir ki, əsasən üstünlük verilirdi kənd təsərrüfatına, yəni kənd təsərrüfatının inkişafına üstünlük verilirdi. But the usually the priority is on agricultural projects, Və bizdə də demək olar ki, kənd təsərrüfatımız o qədər güclü inkişaf etməyib. Və onun etməsi üçün də, əlimizdən gələn etməsi üçün də 4-H bizə lazımi köməkli etdi. Yəni, orada aldığımız təcrübə mənə elə gəlir ki, öz icmamızda kənd təsərrüfatı inkişafına böyük təsir edə bilər. And since our agriculture has been developed that far and we took lots of notes from the meetings and I think that we will be able to use those knowledge that we gained here in our communities back in Azerbaijan. Thank you. Ben bizim məhsuldar görüşlərdən biri oldu. Çünki bu görüşdən sonra düşündüm ki, görsən bu proqram bizim ölkələrinə yoxdur. Axı biz adır bu ölkə. One of the most productive meetings was meeting with this group. And it made me think, why don't we have these kinds of projects, but we are an agrarian country. Və həqiqətən bu görüşdən sonra düşünürüm ki, müəyyən əlaqələr qurulmalıdır və sonra öyrəndim ki, yəni bu təşkilat sadəcə ilkin belə desək, bilikləri öyrənməklə məşğul və başqa bir təşkilat var ki, FFA, onlar növbəti mərhələdə daha çox böyük kəndlilərin, kəndli gənclərin, yəni öz bizneslərini qurmaqlarının daha böyük köməyi göstərdilər. Bu mənim üçün həqiqətən çox maraqlıdır, çünki mənim özüm bu sahədə təhsil alaraq və düşünürəm ki, bu proqramı öz ölkəmdə tətbiq etməkdə bir köməyim olsa, həqiqətən bu mənim ölkəmdən böyük tövbə olar. And I was thinking we should make more contacts with 4-H organization, and I also found out that this this is a basic program. The program they usually work with the elementary school age schools, the kids, and they have another program called FFA that helps helps youth to start their business in the field of agriculture. And my field is agriculture. Back at home, I'm a student of the agrarian university, and I think if I use some of their experiences back in my country, it would be one of the biggest contributions. Bu görüş bizim ən maraqlı görüşlərimizdən biriydi. Bu görüş bu insanları tanıdıq və onlarla danışıqlarımızda
hemen böyle bir karar geldi. Onların gördüğü iş büyük bir işti. Yani onlar evet, o insanların gördüğü iş, yani almışsın büyük işler gördüler. Yani onların çönüllü faaliyeti, onların hansısa bir yardıma lazım olan insanlara kömeli göstermesi. Katrina kasırgasında insanlara kömeli gerçekten yani büyük bir işti, təqdir layık bir işti. Başka onların kent təsarifatına da yani, büyük dəstəklər olur. Yani mən indi fikirləşdim ki, onların işinə baxdıqdan sonra mən dönüb öz ölkəmə qayıtdım ki, yani orada mənim yaşadığım ərazidə kent təsarifatı rayonudur. Orada gənd insanlar var ki, bu fəaliyyət kent təsarifatına məşğuldurlar və onlar çox vaxt uğursuzluqla qarşılaşırlar. Yani bu sahədə onların savadın, bildiyin təcrübənin olmaması çox vaxt onları uğursuzluğa gətirib çıxardır. Yani böyle bir təşkilatın bizim ölkədə də olması, böyle bir fəaliyyətlə yani insanlara, onlara bilik verməsi, bu sahədə təcrübə qazandırması güzel olur. I think our meeting with 4-H was one of the most interesting meetings of the program. And I think that those guys, they do a great job trying to help their communities, and especially because they volunteer for it, it's, they contribute a lot for the development of the whole country. And I was also surprised to learn about their support for the Katrina victims as well. But basically, I think that we definitely need to have this kind of programs back home because our youth, they've tried to implement similar programs in agriculture, in farming communities in Azerbaijan, and they've been unsuccessful. So we definitely need support of this type of programs to help our youth be developed. Mən 4-H proqramı o bir iştirak edər ki, mən də ən xoşuma gələn, mənim üçün ən məhsuldar olan görüşlərdən biri oldu. Və bu görüşdə, ümumiyyətlə, onların gördükləri işlər bizim fondun gördüyü, yəni ilkin etapda gördüyü, məsələn, icmanın qiymətləndirilməsi, orada olan müxtəlif mərhələlər, yəni bizim fondla eyni bir işləri demək olar görür. Və ondan sonra, həm də ki, yəni digər Orxan da, Mehman da qeyd edədi ki, yəni mənim də fikrimcə, biz qayıtdıqdan sonra bizim ən azından dördümüz həmin o proqramı öz icmalarımızda keçirə bilərik. Əgər müəyyən bir fond axtarırsa, müəyyən bir fundraising edəsə, ilkin donordan pul ala bilsə, ondan sonra biz hərəmiz öz icmamızda elədikdən sonra proqramın əsasını qoya bilərik. I think that was one of the most productive meetings of the program as well. And in a way, 4-H, especially in its early stage of activities, has a lot of similarities with the Youth Foundation that I'm a member of. And I believe that upon return, we can if we can find an initial funding, we can start implementing similar projects, and this way we can basically establish an ongoing program such as 4-H in Azerbaijan as well. Okay, very good, very good. And then in the same vein, how did your experience at the International Academy go? It was the same type of response. Yani sizin Beynəlxalq Akademiyadakı fəaliyyətinizi necə qiymətləndirərdiniz? O, oradakı prezentasiya elədiniz, rəqs elədiniz. Eyni cürdə cavab. Növbəti, yani bizim iştirak etdiyimiz görüş, yani dərslərlə görüş edib Beynəlxalq Akademiyaydı. Ümumiyyətlə, elə doğrudan da ən məhsuldar görüşlərdən biriydi. The next meeting was the meeting with the youth at the International Academy. Belediye bizim ülkemiz balacı olsa da yani bu balacı olmaları demek olar ki onu müəyyən qədər tanıtma. Yani hal-hazırda tanınmır. Although since our country is a very small country, it's not known around the world. Ancak bu görüş bize imkan verdi ki Amerikan gəncilər öz ölkəmizi təqdim edir. Onun tarixini, iqtisadiyyatı, ümumiyyətlə Azərbaycan ölkəsi haqqında ümumi və qısa məlumat edir. This program allowed us to to make a presentation about our country, about its history, economy and its culture.
en yaxşısı oydu ki biz öz yani qarşılıqlı olaraq mədəniyyətimizi, tariximizi paylaşdıq. And the best part of it was we shared our culture, our history with the students listening to us. Çalışdıq ki Amerika'da yaşayan yani ballet gösteren gençler bizim ölkəmiz haqqında olan bütün suallarını cavab verir. And we did our best to answer all the questions given by the team. Mənim üçün bu çox məsuliyyətdə eyni zamanda maraqlı bir görüş idi. It was for me it was a very responsible and interesting meeting. Çünki mən həmin gün bəlkə də həyatı boyu ölkəm haqqında heç bir məlumat eşitməyən bir qrup gənc üçün öz ölkəmi təqdim etməli idim. Because I had to make a presentation about my country to a group that had never heard about Azerbaijan. Ola bilsin ki mənim təqdimatımdan sonra bu mən nəyisə pis edə bilərdim və orada olan gənclərin məhz Azərbaycan haqqında düşüncələrdə məsələ formalaşar. Everything could happen. I might make a presentation that would create a negative, that could create a negative attitude towards my country. So it was a very responsible job to do. Bazak, ona sevindim ki eğer həmin görüşdən sonra orada iştirakçılardan birinden bir e-mail aldım ki salam, mən görüşdə iştirak edəmişdim. Gəl biz birbirimizə əlaqə quraq. Mən çox sevindim. Yəni düşündüm ki mən məqsədimə nail oldum. But it was great after that day those presentation I received an email from one of the students and who introduced himself or herself as as one of the participants in the meeting and he want to make connections and it was one of the best result. It was a success story. Very good. Mən hər zaman özümə bir sual verirəm həmişə. Yəni mən ölkəm üçün nə etmişəm? Bu özüm üçün belə deyim ki, yəni mənə bir sual tutmuşam ki, mən hər zaman bunu deyirəm ki, ölkəm üçün nə etmişəm? Və bu günlərdə yəni bura gələndən sonra mən öncə həmin o siyahını bir dənə kartım ki, mən ölkəmi dünyanın ən böyük ölkəsinə təqdim elədim. Yəni bu mənim üçün o siyahıda bəlkə də ən birincisi. Dünyanın böyük bir ölkəsində, ölkəm haqqında məlumat olmayan bir sürü insanlar üçün mən öz ölkəmi təqdim elədim. Bu mənim üçün böyük bir fəxrdir, qürurdur ki, yəni, biz 4 nəfər 8 milyonluq əhalini burada təmsil edir və bəlkə də yəni, layiqincə təmsil edir ölkəmizi. Yəni, fəxrdir, ən azından yəni, fəxr elədiyim proqramlarda, yəni, proqramda ən fəxr elədiyim, ən qürur duyduğum bir tədbir oldu. I always ask myself, what have I done for my country? And that day I kind of answered that question that I basically presented my country, my little country, to one of the biggest countries in the world, and I felt very proud about it. And I think I did a good job by in presenting my country. Mən də təqdimata başlamamışdan öncə mən öz-özlüyümdə çox həyəcanlıydım. I was very nervous before the presentations. Çünki nə qədər də olmasa, Orxan qeyd elədiyi kimi Azərbaycan haqqında heç bir məlumatı olmayan bir insanlara biz dördümüz Azərbaycanı təqdim edirik. Yəni onlar bizim simamızda Azərbaycanı görürdülər. Because I felt the responsibility to talk about Azerbaijan, all four of us felt the responsibility to talk about Azerbaijan to a group of people who never heard about it. So it was making the first impression. Ama hansı ki o görüşten sonra o gençler daha da bize yakınlaştılar ve başladılar bizle daha da sık alaka kurmaya. Ve ondan sonra ben hakikaten de hem özümüzle hem de ki bir daha da Azerbaijanlı olmadığına takdir. And when I saw American students to approach us and trying to talk to us and establish a closer ties, better connections with us, I felt proud to be an Azerbaijani. Very good. Very good.
Academy. The other experience then was out at Black Hawk Tech. Did they call it? How did they package that? Team building or? Yeah, team building, business development. Okay, so why don't you comment on any of those experiences out at Black Hawk Tech with the team building, what you learned and what you can bring back to others to share. O biz koleje gittik, duvara dırmaştırdık ve başka çalışmaları da yerine getirdik. Ve ondan siz ne öğrendiniz? O teessüratınız nece oldu? Onu nece kıymetlendirdiniz? Tek şu dırmaşmanı yok, o müziği çalıştık. Hani onun işini, yani maksadını ne oldu ona bakıyorsunuz? Grupla, demek olarak biz böyle çalışmalar, ümumiyyatla yani öz icmamıza da evlilik. We do such activities within our community as well. Ama bu demek olarak ki biraz farklıydı icmamızdaki, ne biraz daha maraklıydı ve hem de daha heyecanlıydı. But this was a little different than the things that we do in our own community, and it was a little more interesting and more exciting. Ümumiyyətlə Azərbaycanda yani belə bir məsələ var ki, yani tək əldən səs çıxmaz. And we have a saying in Azerbaijan, single hand will not make the sound. A single hand will not make the sound. Oh, okay, yes. Bu çalışmada elə məqsədi oydu ki, yani tək əllə yox, ümumiyyətlə birgə qrup halında işləmək, yani şərikli belə deyə işləmək. So the main purpose of this, of course, of this activity was, of course, not to work by yourself, but work in a group. Yani biz bir-birimizə inanaraq bir biznes qursa və onu inkişaf üçün dördümüz de aynı gücü sərf ederek de deməli həmin biznes lazımınca inkişaf eder. For example, if we get together, trust one another, the four of us, and establish a business, and with that trust, the business will grow and flourish. Ümumiyyətlə, yani konkret olarak belə deyim ki, gələcəkdə bizim biznes qurmağımız üçün bir törfə oldu, yani bir nəticə verdik, yani biz həqiqətən bir yerdə iş görməliyik ki, əsasən həm ölkəmiz, həm də özümüz inkişaf edəcək. And we again discovered that in order to establish a business in the future, you have to work together in order the business be successful. Və qrup işimizi artıq təkmilləşdirmək, təkmilləşir. And of course we improved our group work. Bu çalışma mənə bir suala cavab verməyə kömək etdi ki, bəzən iş görürsən, sən tək görürsən, ancaq sənin qrupunda insanlar olur və bütün qrupun yükünü sən özünə götürsən, onlar heç kim heç nə etmir və sən deyirsən ki, axı mənə bu insanlar nəyə görə lazımdır? This activity helped me answer one question. Sometimes you are working in a group, but the other group members are not active. You just do most of the work yourself, but those guys are hanging around, and you just ask yourself, what? Oh, I'm doing this work myself. What? Why do I need these other people here? Bu çalışma zamanında desək, mən orada tək olsaydım, heç vaxt tək orada, heç vaxt ora qalxmazdım. Sadəcə məndən əvvəl dostlarımın qalxması mənə bir növlə mənəvi ilhamlandırdı ki, mən ora qalxa bilirim, yəni başqa cür qalxa bilməzdim. Maybe if I were alone, it would be very difficult for me to climb that artificial rock, and before I did that, two of my group mates did that, and it kind of inspired me and made me confident in myself that I can do that too. Onu demək, bu suala cavab verdi ki, əslində qrupda görülən işlər belisə hər hansı bir fiziki ölçüyə malik deyil. Qrupda hər bir kəxsin töhfəsi olur, ancaq bunun sonunda bəlkə hiss etmək olmur.
ən önəmlisi odur ki, sonda iş ortaya çıxsın. Yəni, kimin çox kimin az iş görməyə önəmlidir. Sadəcə qrup kimi olmaq daha önəmlidir. And it made so I answered to my that to that previous question that it, whatever decide the other group members do, it's still work, and as a result that work is successful, and we shouldn't measure how much work the others are doing. Main thing, we have to trust each other and we have to work in group. Biz orada iki tapışları yerine getirdik. Onlardan biri mənim Orxanla üçüncüsündə yeməyimiz idi. Burada birinci dəfə yeməyimiz uğursuzluğuna qarşılaşdıq biz. Yəni bunun da səbəb qarşımızda bir-birimizə inamsızlıq idi ki, biz orada üçüncüsündə yeriyə bilmədik. Ən sonradan biz yəni bunun ancaq məqsədi bir-birimizə güvənməklə, bir-birimizə dayaq durmaqla bir üstə yeriyə bilərik. Və bunu biz başardıq ikinci dəfə. Yəni ona bir-birimizə güvəndik. Tapşırığın bir səhvi oldu ki, biz bir, yəni qarşındakı bir hansısa bir biznes sahəsində, fəaliyyət sahəsində uğur qazanmaq üçün qarşındakı öz dostuna, öz iş yoldaşlarına güvənməlisən. Bunu öyrəndim. So there were two exercises that we did that I would like to talk about. The first one, me and Orhan, we were asked to walk on a rope that would expand. The further we walked, the further it would expand. Our first try was unsuccessful. We fell off the rope, and that what we learned from it is that we did not trust each other enough to do this. And then after Jeff, our instructor, explained to us one more time what do we need to do and how we should make sure that we walk till the end of the rope. We tried it one more time and we were successful. We came, we held hands up till the end, and the lesson we learned is if you want to start a business or if you want to work as a team, you have to trust each other. İkinci tapşırıq isə mən yəni ilk olaraq o addım attım ki, birinci mən yüksəkliyim, mən durmaşım. Və burada başlayan durmaşım və yolun yarısında az qalmış mən fikirləşim ki, yəni mənim qədər o sıxlıqla qalxan olmalıdır, bu qədər bəsdə, yəni iradə və düşüm aşağıdır. Və sonra arxadan yoldaşlar mənə dəstək yoldaşlar ki, sən qalxa bilərsən və yol da göstərirlər ki, yəni sol tərəfində yer var, çıxa bilərsən sağ tərəfində. Və mən fikirləşim ki, yox, mən hər yarı yoldan düşsəm, yəni özümü də və yoldaşlarımı uğursuzluğa qarşıdım. Özümdə iradə toplayıb, iradə qazandım ki, yəni, yuxarı qalxmağa, iradəli olmağı öyrəndim. And the second exercise I did, I climbed the wall. And when I climbed the wall, and I was the first one to volunteer to climb it, and right in the middle, I said to myself, okay, I've done it. I went halfway. I think that's enough. I can come down now. But then my colleagues, my friends, started to encourage me to get to the top and not to stop in the middle. And they gave me some instructions. Okay, you can put your leg on this rock, or you can go to your left or to your right, and that helped me to get back to my path and get to the top of it. And that taught me a lesson to, and that kind of made me realize that with the help of my team members, I can be more confident in myself. I can be more. I can have more courage to do things and to be successful. Mən orada olan tapşırıqlarda ikisini iştirak etdim. İkisini həyat keçirilməsində iştirak etdim. Deməli, o hansı ki birinci evlə müqayisə edildi, hansı ki itlər dolu. Orada mən tərəf müqabiliyim, yəni özümüzün qrupunda olan uşaqlar yox, digər o tərinçi ilə hansı ki. Və orada mən sona qədər gedə bilmədim. I participated in two exercises at the Black Hawk Technical College. One of those exercises was the walking in the rope, and I did not do it with one of my team members. I did it with an instructor, and I was not able to succeed till the end. İştirakçılar bizim qrup üzvlərindən hansısa olsaydı, mən bunu axıra qədər gedə bilərdim. Çünki biznesdə də müəyyən bir insana etibar verməlisən. Yəni kiməsə etibar verib həmin o biznesi qurmalısan. Yəni ən azından həmin insanları tanımalısan. Mən o insanı birinci dəfə görürdüm və ona görə sona qədər gedə bilmədim. And the reason for that was that my opponent was the person that I did not know. I just met him. It was the college instructor. I believe if my
there was a, one of my team members being on an opposite side, I would have made it till the end, because for me to trust somebody, I have to know that person very well to trust him. And that's the conclusion that I came to. Yani business'ın o en büyük şey, en and I can apply the same principle to a business situation. If in business I know somebody, I can trust him, I will succeed. But if this is somebody I don't know, a stranger, we will have some trust issues. Two reasons that you would think would be important for others to be part of this program. Sizin fikrinizce sizi başkalarını bu programda iştirake etmeli, celp etmeyinizin iki esas sebebi, vacip sebebi ne olardı ki? O iki vacip sebepten, sebep yüzünden siz insanları vadar ederdiniz ki, onları da ilhamlandırardınız ki bu programda iştirak etsin. Evet, evet, Bir de asıl sebep biri oldu ki bu program özü mübadele programıydı. Yani en azından Amerika ve Azerbaycan genç arasındaki mübadele. İsterine sahip olsun. Tahsil, medeniyet, incesanat ve diğer. One of the main reasons that this program in itself is an exchange program. And in this case it's exchange program between the youth of Azerbaijan and America. And just because it's an exchange program doesn't matter which field, culture, politics, and any other fields. And I would encourage that people participate in that, in this such an exchange program. Kimse de o de ki, ben burada çok geldim ve ben Hopin'e oldu ki Hopin'de seyahat daha çok seviyorum, seyahatim yerde. Ve en büyük seyahatlerimden biri oldu ve başkalarını da arz ederdim. The second reason is I like traveling all over the world, and traveling here is is the biggest travel of my life, and I wish all the youth in Azerbaijan to have such an experience. Ben maksadımı 200 vurardım. Yani şahsi maksadı, ümumiyyətlə ümumi və qarşılıqlı maksadı. I would put my goals in two fields. Let's say, the personal field and general field. Yəni məsləhət verərdim ki, burada iştirak edən insan birinci özü yəni bilsin ki, nə istəyir və o sahədə mən ona deyərdim ki, əmin olsun ki, əgər o həqiqətən bilsə ki, nə istəyir və konkret o fikrini bu təşkilata müraciət edə bilsə, yəni, o sahədə həqiqətən yaxşı nəsə əldə edə bilər, yeni təcrübə əldə edə bilər. Bu, The personal field, the personal, I would say that the person I'm encouraging, and that person should know what exactly he wants out of this program. And if he does know what he wants from this program, then it will be successful. Ve ikinci ümumiyyətlə ən böyük düşünün bir səbəb ola bilərdi ki, yəni ümumiyyətlə bu iki ölkə arasındakı mədəniyyət mübadiləsi və ümumiyyətlə iki ölkənin mədəniyyətini öyrənməsi, yəni biri Azərbaycanlı gəncin Amerika haqqındakı təəssüratlarının formalaşması və ya dəyişməsi və ümumiyyətlə dünyanın ən nəhəng ölkəsi haqqında daha yaxından tanış olmaq məncə bu ən ümumi səbəb olar. And general reason would be, again, this is an exchange program, cultural exchange, that people will get to know each other. Exchange program between the people of two countries. And for an Azerbaijani come to the United States, and it will make them to form or change their impressions of the United States.
Mənim bu proqrama gənclərin qoşulmağı, yəni bu proqramda iştirakına səbəb onu göstərirəm ki, üç növbədə əgər hər hansı bir insan özünə həyatda hansısa bir məqsədinə çatmaq istəyirsə, tezlik yol məqsədi uğuruna çatmaq istəyirsə, ilk öncə hansısa bir ölkə və ümumiyyətlə laf yaxşı olar ki, Amerikada olsun. Yəni bu proqramda iştirak eləsin ki, o bu insanları, yəni buradakı insanları, dünyanın ən inkişaf etmiş ölkəsi olan və ən inkişaf etmiş insanların olduğu bir ölkədə olaraq o insanlara baxıb öz həyatını qura bilər. Yəni biz insanlar var ki, onlar fikirləşsək biz hansısa bir uğura çatmışıq qədər bəsdir. Lakin burada gəlib hansısa bir uğurları görəndə onlar fikirləşsən ki, yox, mənim hələ uğurum hələ tam deyil. Mən hansısa uğurlar var, qabaqda onlara çata bilərsən. Yəni bu proqramda iştirak etməyin yəni birinci səbəbi. The first important reason I would encourage other people to participate in this program is that any person who wants to achieve a goal in life, he definitely should learn from the experience and expertise of other cultures, and especially the United States, because United States is considered one of the developed countries in the world, and I would definitely encourage someone to come to the United States and see the level of success that that Americans were able to achieve, and to tell himself whether is he at that level, or and what he needs to do, and if he's not, what he needs to do to get to that level of success. İkinci, yani programda iştirak edilen şəxslərin daha da konkret olacaq ki, yani hansı şəxsə istəyirəm ki, bu programda iştirak etsin. Yani mən şəhər salmağı, yani şəhər memarlarını istəyirəm ki, bu ölkədə olsun da və ölkənin necə yəni planlaşdırılmış bir şəhərlər necə salınsın istəyirdim ki, onlar bu proqramda iştirak edib bu şəhərlərin necə planlaşdırılmasını öyrənsinlər. Yəni həqiqətən bu ölkəni planlaşdırılması, şəhər salınması çox gözəldir. Yəni onu öyrənməsini istəyirdim. And the second important reason I would suggest other people to participate in this program is to learn the city planning, to learn how to plan cities, how to establish infrastructures, because this country is a great example of great city planning. So that's another reason I would encourage people to come here and learn about it. Mən səbəblərdən biri olur ki, öz işlərə məktəbdə, yəni ki, öz gördükləri iş haqqında daha çox beynəlxalq təcrübə öyrənsinlər, yəni ümumi səbəblərdən biri olurlardı. And one of the important reasons I would advise other people to participate is to learn and acquire the international experience, international expertise in the field that they work right now. Bir de o hansı ki gençler grubu var ki Azerbaycan'daki televizyonda olan Amerika kim tesadüf eden hansı ki diyor ki yani bizim gördüğümüz yeri Amerika bu televizyonda gördüğümüz Amerika'dan ibaret. Yani onlara Open World'da iştirak ona göre yaxşı olar. Çünkü orada hem Amerika'dan ailelerde kalırlar, hem kiçik ştatlara gelirler. Çünkü büyük ştatlara gidip, Tebriz'de en çok biz büyük ştatlara gidiyor. Ama kiçik ştatlara gelip Amerika'nın daha farklı olduğunu görürler. And also the second reason I would advise people to participate is the general perception of the United States comes from the Hollywood movies. And we see them 24 hours a day, 7 days a week. So basically, I wanted to, people to learn about the American lifestyle as it is in small states and small cities, and basically to break that stereotype of an American. Very good. If you could give a little story about one of the more amusing things that you experienced. Əsasən, yəni ki, ən çox sizi əyləndirən təcrübənizdən danışardı, sərgüzəştiniz. Ən çox sizi əyləndirən. Amusing, like entertaining. Amusing. Surprising. Yeah, I guess more surprising, more unique. Mm-hmm. More surprising, more unique. Valeh edanlı, belə sizi təcrübləndirən. Ümumiyyətlə, mənim təcrübəmdir bu YMC. YMC ilə görüş idi ki, yəni orada olan proses. Demələr ki, o güzəşlərdən, belə deyək, insanlara o güzəşlərdən elə bir xidmət bəlkə də dünyanın çox yerində yox, yəni orada olan xidmətlər, ümumiyyətlə, orada olan gənclərin inkişafına yönəlmiş bir komplektdir ki,
bu bütün dünyaya, aynı zamanda Azerbaycan buna ihtiyacı var. One of the views and parts of my visit was meeting with YMCA, being there, getting the tour there, and seeing the services that the staff is doing, their projects towards youth, towards kids. Such an entity is not, many countries are in need of such a center. Ümumiyyətlə, mənim Amerikaya gəlməm elə mənim özüm bir də təcrübəmdirdi. And another the amusing thing was just my coming to the United States and seeing it. Və qeyd elədim ki, mənim ən böyük səyahətimdir bu. And as I told, it's my biggest travel. Və fikirləşirəm ki, ikinci böyük səyahətim ancaq kosmos olar. The second biggest travel will be to the space. Yəni, mən bu səyahətimi elə ki, burada görən ən maraqlı qədər bu səviyyədə qiymətləndirir. Necə? Yəni, burada olan, baş verən hadisələr, yəni bu səviyyədə qiymətləndirir. And this is how I value, how I assess my visit here. This is the one. Yəni, ancaq belə kosmosdakı olan təcrübələndirən bir hadisə bunu üstələyə bilər. Only my visit to the space would amuse me more. Ben sadece bir ümumi ben təcrübələndirən bir şey hakkında demək istəyirəm. I want to tell you only about one thing that amused me most. Bu həqiqətən bir millət, bir xalq kimi sizin ən böyük dəyərinizi düşünürəm. Yəni burada olan könüllü hükmətdir və könüllü yüzdür. Həqiqətən bu Amerikan cəmiyyətinin malik olduğu ən böyük dəyərdir. Və bunun nəticələrini gördüm. Bundan düşünürəm ki, hər kəs dərs götürə bilər. And this is probably is one of the biggest values of the United States. It's volunteerism. And seeing people volunteer here, I think countries, other countries can take this as a sample. Other examples? It's your big values. Ümumiyyətlə, mən burada gördüyüm çox şeylər məni maraqlandırdı və təkrar da eləmək istəmirəm. Ancaq mənim burada ən çox xoş gələn insanların qanunlu rəiyyəti mənə valeh etdi ki, insanlar çox qanunlu rəiyyət, yəni onlar qanunun pozulmasını çox belə kobudlu, mənəvi cəhətdən kobudluq kimi qəbul edirlər. Yəni, yolda insanların hərəkət eləməsi, onların qanunlarla necə rəiyyət eləməsi məni çox valeh edir. A lot of things amused me while I was in the United States, but I want to point out to one thing, and that's the rule of law in this country, how people are so obedient when it comes to laws and regulations, and how would they consider it to be a moral devaluation if they don't obey the law. That the rule of law really amused me. Mən əvvəldə də qeyd eləmişdim ki, bunların bu ofanını qeyd edir ki, bu könüllülük məktəbi, hansı ki, bu yaşlı insanların könüllü işləmək, ümumiyyətlə, mən həqiqətən çox heyrətə gətirmişdim. Ümumiyyətlə, yəni, I was also, like Orhan, I was amused by the volunteerism of the Americans, especially the elders. Çünki kimdən mən soruşurdum, işi ilə bərabər, deyə partlayım və könüllü də işləyirəm. Bu həqiqətən də, alqışlanırsa bir şeydir. Because everybody I asked, they told me, yes, I do have a paid job, but I also volunteer part-time, which was kind of heyrətləndirən şeylərdən biri də o yeməklə bağlı oldu ki, bu qədər quru şey yiyir və o mədələri niyəsə görə ağrılır. And another amusing thing that was that you guys eat so much dry food, all this junk food, and you have healthy stomachs. How do you do it? There's a lot of debate concerning eating junk food and healthy food. Sometimes it becomes very convenient, and companies put a lot of effort into producing this product because it's not expensive and they can turn a big profit over it. So it kind of proliferates and it becomes a matter of convenience. You know, everywhere you go, you have an opportunity to. And it becomes a habit.
Yes. Yeah. To wrap it up, I just wanted to give you a chance, if there's anything that you want to say that haven't been covered by any of the questions, go ahead, because, you know, here's your opportunity to tell the world. Mən ilk növbədə belə deyək, konkret olaraq qısa, ümumi bu səfərlə günlərlə gəzdiyim kimi konkretləşdirərək, yəni bir stimul tutum demək istəyirəm. Nəyi? Stimul tutaraq demək istəyirəm, yəni ümumiyyətlə konkret olaraq ümumiləşdirəm. As to make it brief about the brief, I just want to tell about this visit. Qarşılar bura gələndə qarşıma qoyduğum məqsədlər demək olar ki yerinə yetirdim. And my goals that I took while I was coming here, my goals were fulfilled here. İlk növbədə öz ölkəmi Amerikan gəncinə təqdim elədim və bu təqdimat demək olar ki uğurla keçdi. Yoldaşlarım da qeyd etdi ki, yəni bizdə arasında kontaktların verilməsi və əməkdaşlığın qurulması, deməli bu bizim uğurumuz idi ki, biz artıq yeni bir gənc əməkdaşlıq modelini qurmuşuq. As an Azerbaijan, I was able to present my country to my American colleagues, and it was successful, I think, and it was the beginning of making contacts with them. Növbəti iş gənclərlə belə deyək, əlaqələrin qurulmasına ümumiyyətlə belə deyək təcrübə mübadiləsi idi ki, yəni onların həyata keçirdiyi tədbirlər, uğurların artıq təcrübə keçmiş, yəni bir yol keçib artıq bu. O modeli götürərək öz ölkəmdə tətbiq edib və bu təcrübəni, bu uğuru öz ölkəmdə qazanmaq istərdim. Və güman edirəm ki, bu qazanacaq. Another goal, it created another goal in it. Taking the experience I gained here, go back and apply it in my country and be successful in my own country. Ben sonunda JTV'ye teşekkürümü bildiririm ki. At the end, I want to thank JTV. Ve esas gelmekte maksatlarından biri de yani regionda olan bizim yerli televizyon inkişaf ettirmek idi ki yani hakikaten de çok aşağı vaziyetteydi. And because one of another goal of mine is that in the regions of Azerbaijan the television and radio programs are not in a good shape, and I want to improve it. Ve inanırım ki JTV'nin əməkdaşlarından aldığım təcrübə və onların mənə etdikləri tövsiyə həqiqətən də regiondakı televiziya inkişafına böyük töhfə verəcək. And talking to the staff of JTV and getting their recommendations, I hope it I will go and talk about these things, and I hope this will help develop the television TV stations in the regions of Azerbaijan. Əsas məsələ də odur ki, artıq biz JTV ilə yerli televiziya arasında əməkdaşlıq qurduq. Və biz qurmuşuq artıq demək olar ki, yəni belə bir təklif irəli sürdüm ki, bizdə hər hansı bir çəkilən veriliş ayda bir dəfə olaraq, yəni JTV-də və JTV-də çəkilən veriliş bizdə I proposed, I think we are going to establish a new connection with JTV. So it will be a monthly program, one program a month will be aired in Azerbaijani region in his home country, in my own country, and one program from my home country will be aired in JTV. And this is the biggest success. Bizim buraya gelmemiz beraber müvekkatiydi. Artık biz daimileştirdik burada olan tecrübeleri almak gerekiyor. We are going basically to be this was a short program, but it resulted as a sustainable relations between the two
partiye düşmüştüm. Very good. Hemen bütün grubumuz adından, bütün iştirakçılar adından mesela bu programın təşkilatçılarına təşəkkür edirəm ki, çox sağ olun belə bir proqram təşkil edirsiniz. I want on behalf of my group I want to thank the organizers of this program. Bundan başqa bizi qəbul edən bu neçə gündə bizimlə birlikdə olan hər iki ailəyə çox təşəkkür edirəm, yəni qonaqlar verdiklərinə görə və bizimlə bu qədər vaxtlarını ayırdığınız üçün. And I also want to thank the two host families that for their hospitality spend so much time with us and just thank you for your hospitality. Və təbii ki sonda JTV-yə də təşəkkürümüzü bildiririk ki onlar demək olar ki bizimlə bir yerdə oldular. Yani. Çox sağ olun. In the end I want to thank JTV because during the visit from the very beginning they were with us. Ümumiyyətlə, təkrar eləmək istəyirəm, yəni bu proqramda əvvəldən kimin əziyyət olub, kim bizim ədəbimizə, onların hamısına çox sağ ol deyirəm. Və bizim yəni, ailələrimizə, Makkonin Pənərə sahib bir ailəsinə çox sağ ol deyirəm və bizimlə ən çox kabrizlərimizə döyən Afət xanıma və Cəmilə xanıma da çox sağ ol deyirəm ki, 10 günü bizlə əziyyət çəkdirək. Mən 5 gün əziyyət I'd like to be brief. Again, I'd like to thank our host families, Cypress family and McCormick family for their hospitality. And I also would like to thank Afet and our interpreter for taking care of us and listening to our concerns and trying to help us in every matter. She doesn't want to. No more. She joins the whole group in their comments. Okay, very good. Well, I just want to say that it's been great. You did a wonderful job. It's been a pleasure to be able to work with you, and we look forward to having some nice programs. Sizinle işlemekten zövq aldık. Oradan da güzel iş gördünüz. Sağ olun. Sağ olun. Yani biz bu.